Bəli, sevgili dostlar, bugünkü qonağımız yəqin ki, Lider Akademiyanı izləyənlər biləcək, psixologiya üzrə fəlsəfə doktoru, dəyərli müəllimimiz Kəmalə Salamova idi. 2 və 4 yaş arasında hansı inkişaf göstəriciləri mütləq izlənilməlidir? Yəni, valideynlər ümumiyyətlə 2 və 4 yaş arasında uşaqlarda nəyə diqqət etməlidir? Çox maraqlı sualdır. Özü belə yeni sualdır. Bəli. Verilməyən bir sualdır. Yəni heç görmürəm ki, sosial şəbəkələrdə ya da başqa yerlərdə belə bir suallar versin. Sualların həmişə sənin maraqlı olur, bu da maraqdır. Birinci, göz təması. 2 yaşında artıq uşaq göz təması qura bilmirsə, bu çox ciddi bir problemdir. Göz təması qura bilməyən uşaq təbii ki, ünsiyyət bacarıqları da yaranmayacaq onda, ünsiyyətə də girə bilməyəcək. Uşaq ananın üzərinə gülümsəmirsə, ananın üzünün mimikalarına diqqət eləmirsə, adını artıq uşaq adını bir səs kimi qavramalıdır da əslində. Adına cavab vermirsə, cavab reaksiyası vermirsə və yaxud da uşaq öz duyğularını ifadə eləyə bilmirsə, 2-4 yaşının arasında uşaq öz duyğularını ifadə eləyə bilmirsə, ağlayır elə belə mənasız, üzündə heç bir mimika yoxdur. Gülür və yaxud da nədənsə razıdır, nədənsə məmnun deyilsə, bunu da üzündə bilinməlidir. Üz cizgilərində uşağın ifadə olunmalıdır. Bunlar varsa artıq bu çox ciddi bir siqnallardır və eyni zamanda da o uşağın 300-dən çox söz ehtiyatı olmalıdır 4 yaşına çatanda. 300-dən çox söz ehtiyatı olmalıdır. Yəni bu söz ehtiyatına görə də o danışmalıdır. Konkret 2 yaşdan başlayaraq 4 yaşına qədər cümlə qurmağı bilməlidir. Qısa cümlələr əvvəl olmalıdır. Ana gəl, ata ver, belə qısa cümlələr. Sonradan artıq 4 sözü, 5 sözü əhatə eləyən cümlələrlə əvəz olunmalıdır 4 yaşında. Fikrini artıq uşaq neynəməli, bildirməlidir. Sonra bəzi uşaqlarda olur o fiziki problemlər olur. Gecə problemləri olur da, bilirsiniz siz. O problem artıq varsa və davam eləyirsə, davamlıdsa, əmzikdən uzun müddət əl çəkə bilmirsə, əlindən onu ala bilmirlərsə, yəni bunlar artıq çox ciddi siqnallardır. Bunlar deməli, bir də uşaq söhbət eləyir valideyn ondan, onu da qeyd eləyim. Söhbəti kifayət qədər davam elətdirə bilmir ya da buna həvəs göstərə bilmirsə, bu artıq ciddi problemlərdən xəbər verir. Ola bilərmi ki, məsələn, ən çox biz bu şeylə rast gəlirik. Həmin yaş dövrlərdə valideynlərin, məsələn, mən də gec danışmışam və yaxud mənim atam da gec danışıbdı, uşaq da gec danışacaq deyə bir köhnə düşüncə tabırı, fikri var. Bu düşüncə bugünkü gündə də keçərlidirmi? Bunlar artıq köhnəlmiş düşüncələrdir. Sadəcə irsiyyət deyilən bir şey var. Biz hara getsək də irsiyyətdən qaça bilmirik. İrsi əlamətlər mütləqdir. Bir nəsildən başqa bir nəslə keçir, bir uşaqdan başqa birisinə keçir. İrsi münasibətlər, irsiyyət çox önəmlidir. Ancaq buna güvənərək, buna nə bilim inanaraq uşağı deyək, nəzarətsiz, təlimsiz qoymaq o valideynə gələcəkdə başqa bir problemlərlə üz-üzə qalmaq gətirib çıxarda bilər. Ona görə də mənim valideynlərimdə bu var idi demək ya da məndə olub belə bir şey demək bu çarə deyil. Ya da bu özünü allatmaqdır daha doğrusu. Bu valideynin özünü allatmasıdır. Ola bilər, sənin dövründə səninlə ünsiyyət qura biləcək ailə ortamı olmayıb, bağça ortamı olmayıb, məktəb ortamı olmayıb, o da ola bilər də. Yəni, sosial münasibətlər zəminində sən danışa bilməmsən. Ancaq irsi faktorlar həqiqətən varsa, o irsi faktorlar təbii ki, deməli, nevropatoloq tərəfindən yoxlanılmalıdır. Nevropatoloq artıq bunu deyə bilər. Valideyn özü qərar verməyi biraz uşağın gələcək taleyi ilə oynamaq deməkdir də. Bəs yaxşı, bugünkü gündə ən aktual problemlərimizdən biri
Bu uşaqlarda telefon, televizor, bu texnologiyanın nitqinə təsirləri, bunlar nə qədər təsirlər qoyur? Həqiqətən elmi tərəfdən bunların bir sübutu varmı ki, yəni həqiqətən bunlar böyük şəkildə ciddi təsirlər qoyur uşaqda? Psixoloji cəhətdən yoxsa yalnız nitqə nəzərdə Həm tutulur? psixoloji, həm nitq ikisini də bilmək istəyərdik. Biz indi bilirsiniz, elm tərəfindən artıq deyirlər ki, Z qurşağı deyilən bir qurşağına daxil olan bir nəsil dünyaya gəlir. Bu da 30-cu ildən sonra keçəcək alfa qurşağına. Bunlar biraz ciddi başqa bir tartışılacaq, yəni müzakirə olunacaq məsələlərdir. Ancaq internet ya da bu tablet, telefondan istifadə ünsiyyət yaradır bəzən uşaqda. Uşaq onlara baxır, o sözləri təkrarlaya bilir. Bunlar bir tərəfdən yaxşıdır, bir tərəfdən də həddindən artıq çoxdur ki, sosiallaşmanın qabağını alır. Uşaq yəni özü yalnız o cizgi filmlərində və yaxud da o rəngli kadrlarda gördüklərinə istiqamətləndiğinə görə bu tərəfdən sosial baxımdan geri qalır. Salam Yəni- Kəmalə xanım. Axşamınız xeyir, necəsiz Aysel Gözəl xanım? Çox sağ olun. Siz nə tərs? Üzrsən, biraz gecikdim. Bir şey deyil, bir şey deyil. Tək sən gecikəsən, biz səni gözləyərik. Təşəkkür edirəm. Özünüz nə tərsiz? Çox sağ ol, minnətdaram, çox sağ ol. Görüşərik bir gün. İnşallah. Demək Kəmal xanım, bugünkü gündə ən aktual daha bir problem var. Bu problem nədən ibarətdir? İnkişaf geriliyindən autizmi bir araya, yəni qatan valideynlər də deməyim, hətta nevropatoloqlar və ya psixoloqlar var ki, bugünkü gündə uşağı inkişaf geriliyi var, amma autizm qoyurlar. Nitq inkişaf geriliyi var, autizm qoyurlar. Yəni ümumiyyətlə bu inkişaf geriliyi autizm adı altına mı gətirib salıblar, yoxsa sadəcə bunlar fikir verərək yanılırlarmı? Yox, autizm artıq ciddi, dünyanın qəbul elədiyi bir spektr, yəni pozuntudur. Cəmiyyət artıq bunu, cəmiyyət deyəndə ki, APA sistemi də, tip sistemi də dünya səhiyyə təşkilatları da bunu artıq qəbul eləyib və insanlara da, hətta məktəblərdə də biz artıq həmin insanları normal, yəni olduğu kimi qəbul eləməyi tövsiyə eləyirlər. İnklüziv deyilən bir dünya var da, bərabərlik deyilən bir dünya yaradıblar. Bunu qəbul eləyirlər. Ancaq kimlər autizm spektr pozuntusuna daxildir? Kimlər ora daxildir və yaxud da kimlərdə inkişaf ləngiməsi var? Bunları bir-birindən ayırmaq lazımdır. İnkişaf ləngiməsi sosial ortamdan kənarda qalan uşaqlarda inkişaf ləngiməsi olur. Sosial münasibətlərdən kənarda qalan uşaqlarda yaranır. Bunlar da o uşaqlarda davranış pozuntularına gətirib çıxardır. Hətta gələcəkdə müəyyən bir yaşdan sonra davranış pozuntularına gətirib çıxardır. Autizm ciddi psixoloji həm də fizioloji bir problemin nəticəsidir. Onlar fərqli bir şeylərdir. İnkişaf ləngiməsi olan uşaqlarda irəliləyiş, onları yəni müəyyən bir səviyyəyə gətirib çıxartmaq mümkündür. Autizm spektr pozuntularında olan uşaqlarda isə bunları gətirib o dediyimiz sərhəddə gətirmək çox çətindir. Onlara yalnız sosial bacarıqları və yaxud da özləri üçün lazım olan bir bacarıqları öyrətmək lazımdır. Çünki deyirdilər bu vaxta qədər ki, autizm spektr pozuntusu olan uşaqların və yaxud da autizmin mənbəyi bilinmir. İndi artıq məlumdur ki, autizm olan uşaqların problemləri hamısı sinir sistemi ilə əlaqədardır, beyinlə əlaqədardır. Beynin müəyyən layihələrində deməli diqqət neyronlarının və yaxud da hər hansı neyronların çatışmaması nəticəsindədir. Ki orada müdaxilə eləmək çox çətindir.
Ona görə də onları nə edirik? İnklüziv dünyaya deməli inteqrasiya eləmək üçün onlara müəyyən bir təlimlər veririk. İndi autizm spektr pozuntusunun da öz növləri var. Bütün autizm spektr pozuntusu olan uşaqların hamısını da biz ağır dərəcə ilə nə edirik? Dəyərləndirə bilmərik. Asperger sindromlu uşaqlar var. Yəqin ki, Asperger əvvəllər DSM-4-də ayrıca bir psixi pozuntu kimi qəbul olunurdu. Ancaq Asperger sindromu indi artıq autizm kimi qəbul olunur. Autizmin daha yüngül forması kimi qəbul olunur. Asperger sindromlu uşaqlarda artıq biz nə edirik? Klassik autizm, Asperger sindromlu autizmdən biz nə edirik? Ayırırıq. Klassik autizm nədir? Autizmin ən ağır formasıdır. Sosial ünsiyyət, nitqin gec inkişafı, nitq ləngimələri, nitq qüsurları, yəni bu klassik autizmdə bunlar var. Təkrarlanan davranışlar, oturur, bilirsiniz də bu ümumi hamının bildiyi bir təkrarlanan davranışlardır. Özlərini yelləmək, əl hərəkətlər eləmək, başı yırğalamaq, dayanmadan, yəni düşünmədən bunları eləmək. Sonra hər hansı bir dəyişikliyə güclü deməli etiraz, güclü həssaslıq. Məsələn, paltarının dəyişilməsi, dırnaqlarının tutulması, bir yerdən başqa bir yerə aparanda, yəni bir ortamdan başqa bir ortama aparanda orada özünü idarə edə bilməmək, müəyyən qışqırıq səsləri çıxartmaq, müəyyən ya da gülüş səsləri çıxartmaq, yəni yaşam tərzinin dəyişməsi deyək ona və yaxud da alışqanlıqlarının dəyişməsi deyə bilərik biz ona. Bir də sensor həssaslıq var. Sensor bacarıqlar, sensor qavrayış, qavramaq məsələsi var. Bir də onlara qarşı həddindən artıq həssas olurlar. Onları qəbul eləyə bilmirlər. Bunlar klassik autizmin növləridir. Yəni bu insanları biz cəmiyyətə inteqrasiya eləmək üçün həddindən artıq çox çalışmalıyıq. O, deməli, müəyyən o təlimlər, ailə tərəfindən və yaxud da mütəxəssislər tərəfindən aparılan təlimlər yarımçıq kəsildikdə onlar yenə əvvəlki deməli vərdişlərinə qayıdırlar. Onlara müəyyən sosial bacarıqlarını, özlərini idarə eləmək bacarıqlarını öyrətmək lazımdır. Asperger sindromlu uşaqları isə onlarda irəliləyiş əldə eləmək mümkündür. Çünki onlarda Asperger sindromlu uşaqlarda intellekt var onlarda. Normal inkişaf eləməyən intellekt var. İntellektual bacarıqlar var, yəni qabiliyyətlər var. Və yaxud da daha yüksək intellektual bacarıqlar var. Məsələn, çox gözəl bəstəkar ola bilərlər, çox gözəl mahnı yaza bilərlər, çox gözəl şeir yaza bilərlər və yaxud da hər hansı bir riyazi bacarıqları ola bilər onların. Yüksək intellektual olur. Bir sahədə yüksək intellektual bacarıqları olur onların. Onlarda nitq normal olur. Yəni nitq inkişafından geriləmə olmur Asperger sindromu olanlarda. Sadəcə onlar sosial münasibətlərə girməyə çətinlik çəkirlər. Elə insanlar olur ki, yüksək intellektual bacarıqları olur, onların bir dənə də dostu olmur, bir nəfər də dostu olmur. Ömrü boyu onlar 50 yaşına çatırlar, 45 yaşına çatırlar, sevgi münasibətlərinə girə bilmirlər, evlənə bilmirlər, yəni tənhalığa daha çox meyilli olurlar onlar. Daha çox onlar deməli tənhalığa meyilli olduğuna görə onların maraq dairələri də dar olur Aspergerlərin. Maraq dairələri dar olur. Əgər ancaq musiqi piano çalacaqsa, o elə piano çalacaq. O artıq pianonu qoyub gedib tarda və yaxud da başqa bir alətdə çalmaz heç zaman. Sonra onların özlərində bəlkə də çox gözəl başqa bir xüsusiyyətləri var daxilidə.
başqa bir xüsusiyyət var. O xüsusiyyətə doğru heç çevrilib baxmayacaq da. Məsələn, çox yaxşı bir yemək pişirə bilər, o heç onu bacarmayacaq. Ömrünün sonuna qədər o elə bir hamburgerlə və yaxud da dönər sifariş eləməklə həyatını belə də başa vura biləcək. Yəni, maraq dairəsi çox dardır. Ay getsin təbiətə, dənizə baxsın, başqa bir, nə bilim, bir fəaliyyətdən başqa bir fəaliyyətə keçsin, onlarda heç vaxt olmayacaq. Bir də onların mimikalarında, bədən dilində bir soyuqluq var. Mimikaları çox soyuq olur onların. Bədən dili ifadəsiz olur. Heç nə ifadə eləmir bədən dili. Bunlar Aspergerdir. Bunlarla ancaq nəsə eləmək olar. Çünki onlar cəmiyyətdə özlərini idarə edə bilirlər. Bu, deməli, klassik autizmdən bu Aspergerlər biraz fərqlidir. Bir addım onlar qabaqdadır. Ancaq bir də var Rett sindromlu autizmlər. Bu artıq klassik autizmlə də ağır dərəcədir Rett sindromlu autizmlər və deyirlər ki, yəqin ki, siz artıq bunun haqqında çox oxumusunuz, çox bilirsiniz, daha çox. Qızlarda daha çox özünü göstərir. Kiçik qız uşaqlarında daha çox olur. 2-4 yaşında artıq müəyyən olur Rett sindromu. Bəzən o uşaqlarda ilk aylarda 2 yaşa qədər olan müddətdə hər şey normal gedir. Göz kontaktı da olur, müəyyən münasibətlər də olur, əl-qol hərəkətlər də olur, eşitmələrində problem olmur. Yəni hər şey normal görünə bilir valideynə. İlk zərbə deyək və yaxud da ilk situasiya yarananda onların artıq o ciddi problemləri üzə çıxmağa başlayır. Tutaq ki, bir qızılca xəstəliyi keçirtdi, hər hansı bir adi qrip xəstəliyi keçirtdi, müəyyən, nə bilim mən, bir soyuq dəymə oldu, qızdırması qalxdı. Həmən, deməli, onlarda Rettin sindromları artıq özünü göstərməyə başlayır, özü də kəskin göstərir. Bir də görürsünüz ki, dünən 2 yaşında uşaq hər şey normal idi, 2 yaş 2 aylıqdır, səhər ayağa qalxa bilmədi və yaxud da əl-qol hərəkətləri tamamilə nə oldu? Bir gecədə, yəni bədən reaksiyası və beyin reaksiyası dəyişir. Bəzən valideyn deyir ki, bir gecədə oldu. Ancaq əlamətləri bir də görürsünüz bəzilərində əlamətlər bir neçə ay, hətta bir il çəkə bilər. O artıq xırda-xırda əlamətlər özlərini göstərə bilir. Məsələn, uşaq əvvəl özü yeyə bilirdi, indi qaşığı ağzına tərəf apara bilmir. Valideyn, yəni o 2-4 yaş, 2-6 yaşda valideynlər həddindən artıq uşaqlarına qarşı çox həssas olmalıdırlar ki, bəlkə onun qabağını almaq olar. Yəni, müəyyən həddə çatmasının qarşısını almaq olar. Onlar bəzən irsi olur, bəzən deyəndə ki, bir 70% demək olar ki, irsi olur bu xəstəliklər. Hətta elə olur ki, yeniyetməlik dövründə də bu xəstəliyin simptomları özünü göstərir. Yeniyetməlik dövründə də bir də görsən, valideyn deyir ki, mənim uşağımda bizdə irsi xəstəlik var idi, bu yaxınlarda oldu, bir oğlan 19 yaşında vəfat elədi. Valideyn dedi ki, mənim anam, qardaşlarımda da bu olub, dayılarımda da bu olub, ana tərəfdən keçmiş irsi bir xəstəlikdir. Bu irsiyyət də daha çox bilirsiniz də, yəqin sizin məlumatınız var, ana tərəfdən daha faiz çox keçir. Ana tərəfdən, yəni faiz daha çox özünü göstərməyə başlayır, daha çox olur. Bir də var, dezintegrativ pozuntular var, yəqin bu barədə də məlumatınız var, tamaşaçılarımız da varsa, onlar da salamlayaq, onların da məlumatları var. 2-4 normal inkişaf olur, 2 yaşında, 4 yaşında normal inkişaf olur. Ancaq 2-4 yaş arası və yaxud da ondan sonraki dövrlərdə uşaqda nitq və yaxud da sosial bacarıqlar birdən-birə itir. Bu da autizm spektr pozuntusunun xüsusiyyətlərindən biridir. Bu da yeni bir sindromdur, dezintegrativ İnkişaf pozuntusu deyirlər ona. Yəni,
Müasir yanaşmalar var. Yəni müasir yanaşmalara görə autizm spektr pozuntusu diaqnozu qoyulan uşaqlara bir neçə səviyyədə dəstək proqramları hazırlanır. Həmin o dəstək proqramlarının vasitəsilə həmin o uşaqları deməli inkişafını yaranan pozuntular deyək də, pozuntuların qarşısını almaq olar. Tam almaq olur Kəmalə xanım, yoxsa bir 70? Autizm spektr pozuntusu deyilən bir problemi əgər tam aradan qaldırmaq olsaydı, əgər tam aradan qaldırmaq mümkün olsaydı, Dünya Səhiyyə Təşkilatı nədən artıq inklüziv həyat tərzini irəli sürərdi? Bunun aradan qaldırılması, tam aradan qaldırılması, hətta deməli klassik autizmin aradan qaldırılması bu mümkün deyil. Sadəcə olaraq psixoloqlar, psixoloji mərkəzlər, nəinki Azərbaycanda, dünyanın hər yerində buna artıq bir necə deyim, biznes kimi baxıldıqlarına görə və valideyn də bunu qəbul eləmədiyinə görə, öz uşağındakı bu problemi qəbul eləmədiyinə görə, onların ikisinin fikirləri üst-üstə düşdüyünə görə müəyyən deməli neynirlər, çalışmaları ümidlə, yəni necə deyim, bu biraz ağır bir şeydir, ağır bir temadır da bunu demək. Ancaq hər şeydən əvvəl o inklüziv yaşam tərzini valideyn qəbul eləməlidir. Ümumiyyətlə, valideyn uşağında hansı yaşda artıq mən bunu nevropatoloqa, ya psixiatra, ya psixoloqa aparmalıyam, artıq bunda təhlükə siqnalını verir? Valideyn 2 ayda artıq dəqiq bilməlidir ki, uşağında problemlər var. 2 ayda məsələn nələri bilməlidir? Autizm elə bir şeydir ki, autizm və hətta Rett sindromu klassik autizmdən gedir. Aspergerdən yox. Aspergeri sonraki dövrlərdə müəyyən eləmək olar. Bəlkə onu yeniyetməlik dövründə valideyn görə bilir. Ancaq deməli autizm, klassik autizmi, bir də Retti valideyn artıq 2 aylığında, valideyn yox, hətta 2 aylığında həkim diaqnoz qoyur onu. Həkim diaqnozunu qoyur onu, yazır orada ki, bu uşağın bu problemləri var. Yəni o diaqnoz qoyulur. Sadəcə valideyn onu qəbullanmaq istəmir. Anası var, nənəsi var, xalası var, bibisi var, yaşlı nəsil var, qaynanalar var. Onlar deyirlər, yox, filan kəs də belə idi, düzəldi, fişman kəs də belə idi, özlərinə təsəlli verə-verə anladılar. Bəs bu sizin də, bizim də bir ortaq bir nöqtədə birləşdiyimiz bir fikir xüsusiyyəti var. Bu inkişaf geriliyində olanmı deyək, bu autizm spektr pozuntusu olan uşaqlarda yanlış yazılan dərman vasitələri, nevropatoloqların yanlış yazdığı dərman vasitələri. Bu dərman vasitələri yanlış yazıldığı halda uşağın həqiqətən daha da ağırlaşmasına səbəb ola bilərmi? Təbii ki, istənilən bir xəstəlik, istənilən bir problemdə dərmanlar yanlış yazılanda, o özü bir pozuntu yaradır. İstənilən bir xəstəlikdə. Autizm spektr pozuntusundan söhbət gedirsə, biz normal dədə-baba qaydasına buna əqli gerilik deyirik də. Əqli gerilik adı qoyulur. Əqli gerilikdən söhbət gedirsə, o dərmanlar ona heç bir çarə eləmir. Heç bir çarə eləmir. Ona görə də valideyn nə etməlidir? Müəyyən təlimlərə uşağını qoşmalıdır. Uşağa maraq kəsb eləyən təlim olmalıdır. Bir də onları ən çox qorxudan tənhalıq problemi, itirmə qorxusudur. Onlar itirməkdən çox qorxurlar. O xəstəliyə olan, xəstəlik demirik də, bu yəni Dünya Səhiyyə Təşkilatı bunu xəstəlik kimi qəbul eləmir. Necə ki, dünya bu iki cinsliləri normal qəbul eləmir, bu da elə bir şeydir. Yəni, dünya bunu belə qəbul eləyir. Ona görə də buna bu xəstəlik deyil.
Bu bir problem değil. Sadece bir Allah'ın bir verdiği bir mükafatdır deyim, cəzadır deyim, indi bilmirəm mən. Yəni bu belə qəbul edirik də biz normalda. Yəni bu bir xəstəlik deyil. Bu sadəcə olaraq biz həmin insanı olduğu kimi qəbul eləməyi bacarmalıyıq. Valideyn uşağını, bacısını, qardaşını, valideyn deməyək də, yəni ətrafında olan insanları onu olduğu kimi qəbul eləməyi bacarmalıdır. Aspergerləri o maraq dairəsinə uyğun inkişaf elətdirmək olar. Bu heç, bu başqa. Hətta gələcəkdə məsələn onlara valideyn dəstəyi ilə onlar evlənə də bilirlər, onlar dünyaya uşaq da gətirə bilirlər. Bu heç. Bunlar bu aspergerlər yüngül formasıdır. Bunu qoyduq bir kənara. Ancaq bu ağır forması olan insanları, ağır forması olan uşaqları ki, gələcəyin onlar bir insanıdır da, biz onlara şəxsiyyət gələcəkdə deyə bilməyəcəyik. Bu bir şəxsiyyətdir, bundan müəllim olacaq, bu həkim olacaq, əməliyyat eləyəcək, belə bir şey biz ondan gözləyə bilmərik. Ancaq müəyyən bir sənət sahibi olacaq. Müəyyən bir sənət sahibi olacaq deyə bilərik. Müəyyən bir sənət öyrənsin, müəyyən də belə yüngül bir sənət ki, gələcəkdə özünü idarə eləyə bilsin. Kəmalə xanım, bunu şəxsi olaraq öz fikrim olaraq bu sualı verirəm. Mənə maraqlı gələn tərəf nədir? Yanlış müalicələr, məsələn, autizmin xüsusi dərman vasitələri olur, Məsələn, bir uşaqda yanlış şəkildə autizm adı altında yanlış dərmanlar, autizm dərmanları yazılarsa, uşağın gələcək dövrdə, yəni bu müalicə təsdiq etdiyi üçün autizmə bənzər tavırlar göstərmə ehtimalı ola bilərmi? Autizm dərmanı yoxdur birinci. Onu indi həkimlər nəsə yazırlarsa səhv. Nerv patoloji müalicələr var. Nerv patoloji, yəni beyinə təsir edən dərmanlar var. Bu dərmanların düz yazılan tərəfləri var. Dərmanlar əgər diaqnoz düz qoyulubsa, o beyin hüceyrələrinin inkişafı üçün yazılan dərmanlardırsa ki, onların hüceyrə ölümünün qarşısını alacaq da. Hüceyrə öləndə ona yeni bir hüceyrə yaranması üçün ora bir dərman müalicəsi lazımdır. Nerpatoloq müayinəsi, indi tibbi avadanlıqlar həddindən artıq çox tibbi avadanlıqlar var. Yəni artıq demək erqeydə, nə bilim OKT-də artıq görülür ki, beynin hansı istiqamətində, hansı sahəsində patologiya var. Və nerpatoloq da ora müalicə yazırsa, o uşaq o dərmanları mütləq qəbul eləməlidir. Yanlış yazılacaqsa, artıq biz onun hansının yanlış, hansının doğru olduğunu biz bilmirik. Təbii ki, biz psixoloq, nerpatoloq bir yerdə müayinə aparmalıdır. Mütləq. Psixoloq uşağı qəbul etməmişdən ya da pedaqoq uşağı qəbul eləməmişdən qabaq mütləqdir ki, həkim müayinəsindən sənədlərini alsınlar. Bir də bir şey var. Həmişə orada mən bayaqdan baxıram, logoped psixoloq Aysel İsayeva. Bəli. Bizim Ayseldir, Aysel xanımda. Bildim, mən ona görə deyirəm. Aysel xanımın sahəsinə aiddir də bu. Məsələn, logoped uşağı müayinə, uşağı götürməmişdən qabaq mütləqdir ki, həmin o uşağı fiziki, bir də psixoloji testlərdən keçirsin. Və bundan sonra da mütləq ona həkim baxmalıdır. Bax, uşağın nitqində geriləmə sadə bir şeydir. Ağciyərlərində problem var. Ağciyərə müalicə olunmalıdır. Ağciyərə müalicə oluna, logoped də ona nə etməlidir? Artıq o təlimlər verməlidir. Ancaq ağciyərə müalicə olunmur. Uşağın ağciyərində problem var. Logoped hara müalicə eləyir? Bütün günü uşağın ağzını masaj eləyir. Təsəvvür eləyir. Bütün günü ağız ətrafı masaj olunur, əlləri masaj olunur. Hansı ki, problem uşağın ağciyərindədir.
Ola bilir uşaq tam normal, sağlam doğulub, doğulandan sonra hər hansı bir xəstəlik keçirdib. Ağciyərlərinə infeksiya düşüb. Nəfəs borusunda problem var uşağın. Və sözü deyərkən öskürək onu tutub bir neçə dəfə uşaq yaşlarında və sonra da nə olur? O davam eləyə bilmir. Qorxur. Qorxudan artıq neynir? Hər dəfə bilsən sözü deyəndə ki, öskürək tutur onu, əzab çəkir. Sonra yavaş-yavaş o bir vərdiş halına çevrilir. O artıq sözləri deməyə çətinlik çəkir, nitq pozuntusu yaradır onda. Və bunu aradan qaldırmaq üçün mütləqdir ki, deməli, həkim müayinəsindən uşaq keçsin, ağciyər kateydir də, indi nədir ki, gedirlər, baxırlar, ağciyərində problem varsa, nəfəs borusunda problem varsa, onların müalicəsi, deməli, birgə həyata keçirilməlidir. İkinci, ağız boşluğunda, fizioloji problemlərdir də, ağız boşluğunda olan problemlər. Cərrahi yolla həyatdan, aradan qaldırıla bilən problemlər var. Valideyn mütləq onu neyinir? Cərrahi yolla müdaxilə eləyir, ağız boşluğundakı o problemlər yoxdur, ağız ətrafında. Tutaq ki, hər hansı bir şiş var, hər hansı bir, nə bilim, birləşmə var, qırtlaqla, ağızla. Ona mütləq cərrahi əməliyyat olunmalıdır və defektolog, üzr istəyirəm, loqoped paralel iş görməlidir. Bu uşağın nə ağız boşluğunda, nə boğazında, nə burnunda heç bir problem yoxdur. Ağciyərlərində heç bir problem yoxdur. Onda sosial münasibətlər müəyyənləşdirilməlidir ki, indi nitq geriləməsinin səbəbi nədir? Sosial amillərdir. Uşaq qorxudan danışa bilmir, yoxsa nədən danışa bilmir? Onlar müəyyən olunmalıdır. Bütün bunlar heç biri yoxdursa, onda patologiya hardadır? Beyindədir ki, ora zaten müdaxilə eləmək mümkün deyil. Bəs bu patologiya ümumiyyətlə bu autizm olsun, spektr olsun, nə bilim işte nitqaid, bunlar EEG və ya MRT kimi beyin yoxlama cihazlarında göstərirmi, büruzə verirmi özünü? Autizm, bəli, göstərir. Göstərir. Yaxşı mütəxəssis olanda göstərir. Çünki autizm diqqət əksikliyidir. Mən keçən dəfə də orada sizdə Gəncədə olanda bunu demişdim, yadınızda qalıbsa. Autizm diqqət əksikliyi yaradır da. İnsan diqqətini bir yerə cəmləyə bilmir. O da hardadır? Diqqətin neyronları da, diqqətimizin neyronları. Diqqətin neyronları da beyinə gedən bütün yollarda var, aparıcı yollarda diqqət neyronları var. Ümumi psixologiya Aysel xanım keçmişsiniz də, yəqin ki siz. Duyğu reseptorları var. Duyğu reseptorları, analizatorları. Beyinə gedən bütün yollarda, o reseptorlarda diqqət neyronları var. O neyronlar, deməli, patologiya uğradığına görə, orada o, deməli, müəyyən o autizm və yaxud da əqli geriliyin simptomları yaranır. Diqqət eləyə bilmir də, yol gedir, vurdu, yıxdı, ayağı ilişdi, yıxıldı. Uşaqları görürsünüz də zaten siz. Bir də autizmə daxildir hiperaktivlik. Onu da elə bir sonradan daxil elədilər, əvvəl daxil deyildi sanki. Əvvəl daxil deyildi, ancaq hiperaktivlik də birbaşa beyinlə əlaqəli olduğuna görə o da autizm spektr pozuntusuna daxildir. Və sizə də məsləhət görərdim ki, ən yaxşı, ən sadə usulla autizmli, üzr istəyirəm, hiperaktiv uşaqlarla dəcəl uşaqları valideynlərə başa salasınız ki, müəllimlərə də ya da başa salasınız ki, necə bir-birindən ayırmaq lazımdır. Mükafat qoymaqla, mükafat qoymaqla, yəni uşağa bir iş tapşırırsan, 3 dəqiqəlik, 2 dəqiqəlik, 5 dəqiqəlik yaşa uyğun olaraq. Başında da mükafat var. Əgər hiperaktiv uşaqdırsa, onun səbri çatmayacaq. İslam kimi. Ancaq dəcəldirsə, onda davranış pozuntusu var, onu korreksiya eləmək mümkündür. Yəni, hədiyyəyə görə o dözəcək. Vəziyyəti necə olur Kəmalə xanım? Ümumiyyətlə, bunlar nə dərəcəyə kimi azalma ehtimalı ola bilər? Bunlara müalicə mi lazım olur, yoxsa təlimlər mi çox lazım olur? Hansına? Hiperaktivlərə.
Hiperaktivlərdə problemdir də, hiperaktivlərin müalicəsi yoxdur. Yəni o da cəmiyyət tərəfindən qəbul olunmuş autizmə daxildir artıq. Ona görə də orada müalicə yoxdur. Çünki orada beyin pozuntusu var. Normalda da biz ona deyirik ki, bu irsidir. İrsiyyətlə gəlib keçib. Bəli, normalda belə biz ortamda, öz ortamımızda buna bir irsiyyət kimi baxırıq. Ancaq ki, davranış pozuntusu kimi qəbul olunan uşaqda bunu aradan qaldırmaq çox asandır. Baxır, ona düzgün repetitor deyək də, təlimçi tapmaqdan. Təlim düz istiqamətdə gedirsə, o davranış pozuntusunu aradan qaldırmaq mümkündür. Sizdə var idi Kəmalə xanım, məktəbə qədər uşaq idi, hiperaktiv idi. Məsələn, 2 ay ona təlim verdik, çox yaxşı oldu. Təlim 1 ay keçdi, 1 aydan sonra yenidən uşaq əvvəlki şeyə qayıdır, sanki qayıtdı. Ümumiyyətlə, autizmin o xislətində olan bir şeydir. Təlimin arası kəsilməməlidir. Təlimin arası kəsilməməlidir. İndi valideyndir də, biraz keçdi, bir yaxşı gördü, uşağında bir irəliləyiş var. O təlimin arasını kəsir. Autizm, yəni inklüziv dünyadır da. Biz onu olduğu kimi qəbul edirik. Onlar daim təlimdə olmalıdırlar. Lap 20 yaşına qədər təlimdə olmalıdırlar. Yəni təlim dəyişməlidir elə bil. Təlim metodları yaşa uyğun olaraq dəyişdirilməlidir. Onlar daim təlimlərdə olmalıdır. Bəs bu, tutaq ki, bizdən Bakıda autizm mərkəzi yaradıblar. Yəqin bilirsiniz siz. Birinci xanımın təşəbbüsü ilə, yəni. Böyük autizm mərkəzi var. Orada olanlar 20 yaşında, 21 yaşında, 22 yaşında insanlardır, gənclərdir. Yəni, o autizmin dayandırdın mı? Dayandırdın, bitdi. Hər şey yenə sıfırdan başlamaq lazımdır. İşte buna da inanan, buna da davam etdirən, izah olunması, yəni anlayası valideyn kütləsi lazımdır ki, bunlar artıq bilməlidir, qəbul etməlidir ki, bunun üzərində bu şəkildə davam edilməlidir. Bizdə çox şəkildə davam edir, biz baxırıq, 2 ay gətirirlər, 3 ay gətirirlər, irəliləyiş oldu, bir dənə adi söz dedi və yaxud bir dənə irəliləyiş oldu, bir dənə söz dayandırdıq, gedirlər 2 aydan sonra qayıdıb deyirlər ki, yenə əvvəlki bir vəziyyətinə gəlib çıxır. Bilirsiniz, problem nədir? Problem ondadır ki, biz kifayət qədər təbliğat apara bilmirik. Valideyn, hətta gənclər dünyaya uşaq gətirməmişdən qabaq birinci təbliğat maşını olmalıdır ki, o təbliğat maşınından o daim məlumatlansın. Bir də sosial vəziyyət məsələsi var. Autizmli uşaq üçün sosial yardım alır valideyn. Təbii də artıq o uşaq üçün sosial yardım, sosial müavinət verir dövlət ona. Çünki bu autizmlidir. Onu alır. Elə onu bu uşağa xərcləməlidir də. Ya da dövlət tərəfindən autizmli mərkəzlər yaradılmalıdır ki, valideyn uşağını daimi o mərkəzlərə apara bilsin. Sosial vəziyyət bir o qədər yaxşı deyil də. Ona görə də valideynin gücü çatmır. O tərəfləri də baxmaq lazımdır. Bu tərəfləri də var. Ancaq nə olursa olsun, onun evladıdır da, onun üçün bir şeylər eləməyə borcludur. Bəli, sevgili dostlar, bugünkü qonağımız, yəqin ki, Lider Akademiyanı izləyənlər biləcək, psixologiya üzrə fəlsəfə doktoru, dəyərli müəllimimiz Kəmalə Salamova idi. Hal-hazırdakı qonağımız və bugün 2 və 4 yaş aralığında olan uşaqlarda nitq problemləri, müəyyən sindromlar, inkişaf geriliyi və ümumi olaraq bunun yaranma səbəbləri və müalicəvi üsullardan kiçik də olsa qısa bir məlumat hazırladıq. İnşallah